Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Azərbaycan ərazisində müvəqqəti olaraq yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinin hərbi şəhərciyində xidmət barədə tender elan olunub. Belə ki, bu tender Rusiyanın satın alma sahəsi üzrə vahid dövlət portalı olan zakupki.gov.ru saytında dərc edilib. Elanda Rus sülh məramlarının yerləşdiyi ərazi Azərbaycan ərazisi kimi deyil, Dağlıq Qarabağ Respublikası kimi göstərilib. Rusiya Federasiyasının Müdafiə Nazirliyinin Dağlıq Qarabağ Respublikası ərazisində yerləşən hərbi şəhərciyinin kazarma mənzil fondunda kompleks xidmətinin təşkili və həyata keçirilməsi üzrə xidmətin göstərilməsi deyə elanda qeyd olunub. Avqustun 25-də Azərbaycan ərazisi sayılan Ağdərədə ermənilər tərəfindən əsir götürülən Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi qulluqçusu Cəmil Babayevdən xəbər var. Ermənistan mətbuatının yazdığı məlumata görə Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin komandanı general-leytinant Rüstəm Muradov Cəmil Babayevlə görüşüb və o Babayevin hazırki vəziyyəti ilə maraqlanıb. Bildirilir ki, Cəmil Babayevin xahişi ilə ona yaxınları və ailə üzvləri ilə əlaqə saxlamaq imkanı yaradılacaq. Xatırladaq ki, Ermənistanda Cəmil Babayeva sərhədi qanunsuz keçmə maddəsi ilə cinayət işi açılıb. Eyni zamanda Azərbaycanda da ona cinayət işi açılıb. Cəmil Babayeva cinayət işi açılmasına səbəb isə onun Gəncə hospitalının psixiatriya bölməsini öz başına tərk etməsi olub. Sentyabrın 3-də saat 1-dən saat 2:15-ədək Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Şuşa istiqamətində yerləşən mövqelərimiz intensiv atəşə tutulub. Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumata görə Azərbaycan ordusunun hərbi qulluqçularının sayıqlığı və dərhal görülən tədbirlər nəticəsində qarşı tərəf itki verib və susdurulub. Nazirlikdən bildirilib ki, bu qəbildən olan təxribata cəhd göstərildiyi halda Azərbaycan ordusu tərəfindən Azərbaycan Respublikasının qanunları çərçivəsində adekvat tədbirlərin görülməsi bundan sonra da qəti şəkildə təmin olunacaq. Hadisə ilə bağlı Rusiya sülh məramlılarının komandanlığı və Rusiya-Türkiyə birgə monitoring mərkəzi də məlumatlandırılıb. Daha bir qətl hadisəsi baş verib. Bu dəfə ata öz 9 yaşlı oğlunun başını kəsib. Hadisə Lənkəranın Zövlək kəndində baş verib. 1979-cu il təvəllüdlü Şaiq Həzioğlu Məmmədov kəndlərindən keçən Ulum çayının kənarında oğlu 2012-ci il təvəllüdlü Vahid Məmmədovun başını kəsib. Daha sonra o, özünün şah damarına kəsərək intihar edib. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Hər iki meyit bugün qohumları tərəfindən çay qayda aşkar alınıb və adiyyəti üzrə təhvil verilib. Məlumata görə Şaiq Məmmədov bir neçə il bundan öncə yoldaşından ayrılıb və oğlunu öldürməsi ilə bağlı dəfələrlə həyat yoldaşını təhdid edib. Faktla bağlı araşdırma aparılır. Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsinin keçmiş rəhbəri Əli Həsənovun dövlətin media layihələrindən müxtəlif maxinasiyalarla külli miqdarda vəsaiti mənimsədiyi barədə yeni faktlar üzə çıxır. Hazırda məhkəmə müstəvisində olan KİBDF işində bu barədə şahid ifadələri, onların təqdim etdikləri sübutlar ortaya qoyulur. Və məlum olub ki, 2009-2020-ci illər ərzində dövlət büdcəsindən mətbuatın inkişafı istiqamətində ayrılmış 10 milyonlarla manat Əli Həsənova nəzarətində olan polyuma vasitələri ilə şəxsi biznes ötürülüb. Bu cinayətdə keçmiş şöbə müdürünün oğlu Şamxal Həsənovun da iştirak etdiyi deyilir. Dövlət vəsaitinin bir qismi onun rəhbərlik etdiyi biznes strukturları vasitəsilə ələ keçirilib. Gözlənilir ki, məhkəmə prosesində ata-oğul Həsənovlar barəsində açıqlanacaq ittihamlar və səsləndirilən şahid ifadələr onların həbsxanaya yolunu açacaq. Az-Suda yazı məlumatına görə mətbuatda yayılan istintaq materiallarından aydın olur ki, Əli Həsənov
təkcə media layihələrindən faydalanmayıb ətrafında saxladığı troll ordusu üçün də külli miqdarda pullar alıb. Məlumatlı mənbə deyib ki, keçmiş şöbə müdürü müxalifət fəallarına qarşı mübarizə layihəsinə ildə təxminən 50 milyon manat cəlb edib. Bu vəsaitin bir qismi jurnalistlərə, bloggerlərə, GHT rəhbərlərinə paylanılıb. Əhəmiyyətli hissəsi isə silinərək mənimsənilib. Əli Həsənovun maliyyələşdirdiyi troll ordusunun fəaliyyətinə gəlincə onlar hökumətin deyil, daha çox Əli Həsənovun, Aramiz Mehdiyevin şəxsi maraqlarının keşiyində dayanıb. Onlar haqda bircə tənqidi ifadə işlətmək kifayət idi ki, müxtəlif saytlarda tənqid müəllifləri haqda yüzlərlə təhqiramiz yazılar, təhlillər dərc olunsun, sosial şəbəkələrdə qarayaxmaq kampaniyaları aparılsın. Ancaq nə hikməzsə, ölkə rəhbərliyinə qarşı daxili və xaricdə müxtəlif dairələrin sifarişi ilə start götürülən silsilə böhtan kampaniyası zamanı Əli Həsənovun troll ordusu susurdu. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində keçmiş səfir Eldar Həsənovun cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Məhkəməyə hakim Əfqan Hacıyev sədrlik edib. Əvvəlcə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Daha sonra vəkillər zalın dəyişdirilməsi, prosesin daha böyük salda keçirilməsini istəyə bilər. Vəsadətə növbət iclasda baxılması qərar alınıb. Keçmiş səfirin vəkilləri eyni zamanda Eldar Həsənovun şüşə qəfəsdən çıxarılaraq zalda oturulması barədə də vəsadət veriblər. Lakin hakim vəsadəti təmin etməyib. Eldar Həsənovun vəkili Cəmil Mirzəyev müdafiə etdiyi şəxsin istintaq zamanı hüquqlarının pozulduğunu, itham aktı prosessual tələblərə uyğun tərtib edilmədiyini, tanış etmə hüququnun pozulduğunu bildirib. O, işin yenidən istintaqa qaytarılmasını və məhkəmə işinə xitam verilməsini, baxış iclasının keçirilməməsini xahiş edib. Prezident İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il oktyabrın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqda sərəncam imzalayıb. Sərəncam əsasən 2002-ci ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuşa belə 1986-2002-ci illərdə doğulmuş, yaşı 35-ə dək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2021-ci il oktyabrın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılır. Bundan başqa, hərbi vəzifə və hərbi xidmət haqda Azərbaycan Respublikası qanununun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 2021-ci il oktyabrın 1-dən 30-una dək ehtiyata buraxılır. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdıraraq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 4-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən, bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Lakin gecə yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi əsəcək, səhər tədricən zəifləyəcək, gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-21, gündüz 25-28 dərəcə isti, Bakıda gecə 19-21, gündüz 25-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 761 mm civə sütuna dək enəcək. Nisbi rütubət gecə 70-80, gündüz 40-45% olacaq. Rayonlarda da şimşək çaxacaq, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı ehtimalı var. Qərb küləyi gecə və səhər ayrı-ayrı yerlərdə arabir güclənir. Havanın temperaturu gecə 19-24, gündüz 28-32 dərəcə isti, dağlarda gecə 7-12, gündüz 13-18 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.